Eyni zamanda da metod müəlliməsiyəm. 2 ay öncə Azərbaycana döndüm və qərar verdim ki, 2 il ərzində ən azı ilə qalacaqlıqda. Şirkət açdım, bizim baş ofisimiz Amerikadadır, Oregon ştatında və biz müstəqil filialdır Azərbaycanda. Hal-hazırda DanceAbility filialları Avstriyada, Almanyada, Finlandiyada, Meksika, Uruguayda və Azərbaycanda var. Organizasiyanın məqsədi cəmiyyətdə olan ayrı-seçkiliyi dəqiqləməkdir və insanların fərqli reallıqlarını belə adlandırıram. Yaşayan insanların bir araya gələrək incəsənətlə məşğul olması, birlikdə olması, bir-birindən hörmət və sevgi hissi bəslənməsi, ünsiyyətdə olması bu məqsədlərdən biridir, missiyalardan biridir. DanceAbility şirkətinin. 2-3 söz demək istəyirəm metod haqqında. DanceAbility metodunu yaradım 1987-ci ildə Alito Alessi və Karen Madison Amerika Birləşmiş Ştatlarında və Alito Alessi bu metodu qurub 30 il ərzində profesional rəqqaslar, profesional olmayan, Down autizm sindromu olan şəxslərlə işləyərək, sırda paralel olan insanlarla işləyərək və heç bir zaman rəqslə bilə bağlı olmayan insanlar bu metod dərslərinə gələrək rəqslə məşğul ola bilərlər və ya çoxla məşğul ola bilərlər. Biz, deməli, Rəqs Sənişin şirkətinin dəstəyi ilə 18 sentyabrdan Yarat Freestyle və DanceAbility 2 həftəlik bir kurs keçirdik Yarat Mərkəzində və bu 6 dərs içərisində iştirakçılar bir çox şeyləri təcrübə edədilər və son 2 dərs kompozisiya qurdular və bugün onlar sizinlə onu paylaşmaq istəyəcək. Çox sağ olun. Salam, mənim adım Aydəndir, Universitetlər Arasında İqtisadiyyat Şöbəsindəyəm.
Thank you.
deməli, rəqs sənətçisi şirkətinə. Bizim için hamımız için bu hoş edildi.